Salam, bugün çox fərqli və ağır bir dərin təhlillə qarşınızdayıq. Səhər saat 0:45-də çoxumuzun hələ yuxuda olduğu bir vaxtda Türkiyənin Kahramanmaraş şəhərindən çox qorxunc bir yenilənmə daxil oldu əlimizdəki mənbələrə. Bəli, doğrudan da sarsıdıcı bir xəbərdir. Elədir, 12 Şubat rayonundakı Aysər Çalıq Orta Məktəbində baş verən o dəhşətli hücumun nəticələrini və rəqəmlərin arxasındakı gerçəkləri incələyirik bugün. Və məqsədimiz sizə sadəcə quru xəbər başlıqlarını oxumaq deyil. Gəlin, bunu aydınlaşdıraq, çünki bu məlumatların arxasında bütöv bir təhlükəsizlik mexanizminin necə çökdüyü dayanır. Və o çöküşün ən bariz nümunəsi məhz bu səhər saat 0:45-də baş verən hadisədir. 11 yaşlı şagird Almina Ağaoğlu xəstəxanada saatlarla davam edən mübarizədən sonra vəfat etdi. Çox üzücüdür, dəhşətdir. Burada xüsusilə diqqət çəkən məqam odur ki, Musavat Komçu mənbələrin təqdim etdiyi xronologiyaya baxdıqda, biz sadəcə məktəb divarları arasında bitən bir insident görmürük. Tamamilə fərqli bir miqyas var. Düzdür. Bu xəstəxana palatalarına qədər uzanan və bütün tibbi infrastrukturu sınağa çəkən uzun müddətli bir böhrandır. Təhlükə məktəbdə bitsə də, onun yaratdığı fəsadlar saatlarla fərqli məkanlarda davam edir. Baxın, Alminanın vəziyyətində məni ən çox düşündürən, bəlkə də məsələnin ən soyuq tərəfi olan bir detal var. Mənbə xüsusilə vurğulayır ki, o başının arxa hissəsindən 2 güllə yarası alıb. Bu sadəcə tibbi bir fakt deyil Təhlükəsizlik və məkan baxımından yanaşsaq, bu hadisə yerinin qorxunc bir mənzərəsidir. Elədir. Başın arxasından alınan yara o deməkdir ki, məkanın arxitekturası və daxili qaydaları o an uşaqlara təhlükəsiz qaçış yolu və ya sığınacaq təmin edə bilməyib. Bu, mütləq xaosun fiziki sübutudur. Həmin o müdafiəsizlik hissi hər yeni statistikada özünü daha da qabarıq göstərir onsuz da. Alminanın itkisi ilə həyatını itirən şagirdlərin sayı 8-dən 9-a yüksəldi. Ümumi rəqəm də dəyişir, təbii ki. Bəli, hazırda bir müəllim, 9 şagird və hücumçunun özü daxil olmaqla tam 11 ölüm qeydə alınıb. Üstəlik mənbələr 17 yaralı olduğunu da bildirir. 17 yaralı? Bu, bir məktəb üçün böyük bir rəqəmdir. Şübhəsiz, bunu daha geniş mənzərə ilə əlaqələndirsək, qarşımızda sadəcə zərər çəkənlərin siyahısı deyil, cəmiyyətdəki zəncirvari travmanın, necə deyərlər, şəbəkə xəritəsi açılır. Bəs bütün bunlar nə anlama gəlir? Mən elə gəlir ki, 17 yaralı rəqəmi sadəcə 17 xəstəxana çarpayısı demək deyil. Əsla. Suya atılan böyük bir daşın yaratdığı dalğaları düşünün. O dalğalar necə genişlənirsə, bu 17 uşaq vasitəsilə də travma onlarla ailəyə və hətta hadisə yerinə gələn ilk polisə qədər sirayət edir. Proses məhz bu cür işləyir. Cəmiyyət böyük bir orqanizm daxı. Bir təhsil müəssisəsi hədəf alınanda psixoloji miqyas cərrahiyyə masasında bitmir. Zədələnən sadəcə fiziki bədənlər deyil. Düzdür. Zədələnən bütöv bir şəhərin kollektiv təhlükəsizlik inancıdır və bu inancın bərpası illər, bəlkə də 10 illiklər tələb edən qəliz bir sosioloji prosesdir. Bugünkü mənbələrimizdən çıxardığımız əsas mənzərə budur ki, Aysər Çalıq Orta Məktəbindəki hadisə 11 itki və cəmiyyətin hər təbəqəsinə yayılan 17 yaralı ilə nəticələnib. Çox ağır bir yekündür. Elədir. Məqsədimiz sizə sadəcə statistikanı yox, o rəqəmlərin arxasında işləyən mexanizmləri izah etmək idi. Bu ağır mövzuda mənbələri bizimlə birlikdə dərinləməsinə təhlil etdiyiniz üçün təşəkkür edirik. Ümid edirik ki, baş verənlərin əsl miqyasını anlamağa kömək edə bildik. Görüşənədək. Amma sağollaşmadan əvvəl üzərində mütləq düşünməli olduğunuz bir detalı aşıq qoymaq istəyirəm. Buyurun. Mənbələr təsdiqləyir ki, hücumçu hadisə yerindəcə ölüb. Bu o deməkdir ki, onu bu addıma itələyən motivlər də onunla birlikdə məhv oldu. Bu çox ciddi məsələdir. Bəli. Səbəbləri tamamilə qaranlıq qalan, dərk edilməyən bir qara qutuya qarşı cəmiyyət özünü gələcəkdə necə sığortalaya bilər? Bax, bu sual üzərində düşünmək lazımdır.